dağıdır töktü, sel, su. Hala düşmüyorlar, hala gitmiyorlar, hiç hala. Güneşten geldi, vurdu, kırdı, hamsi, kifili, mifili. Dağıdı, töktü, cüze damın, tovuk damın. 18 dildim, bak bu da, hırlan. 18 dildim. Şeydi, hele buna hiç de dolmamıştı. 53 yaşım var, hele böyle şey görmemişler. Vulkan hep vulkan. O tarafta gece biri kırılmıştı. Ha. Rusa kaldı, kredir geldi gece, tıras bağlanmıştı. 100 ili sonra yağışlı hava şəraiti nəticəsində rayon elektrik təchizatına ciddi ziyanlar dəymişdir. 10 və nolda çox elektrik veriliş xətlərində qüsurlar yaranmış. Həmin baş vermiş qüsurlar gecə saatlarına olaraq briqadalar şəklində qaldırılır, aradan qaldırılır. Hal-hazırda 12 otluq elektrik veriliş xətlərində yaranmış qüsurlar hamısı tam şəkildə olaraq aradan qaldırılmış. Nolda çox elektrik veriliş xətlərində yaranmış qüsurlar yaxın saat ərzində briqadalar şəklində tam olaraq aradan qaldırılacaqdır. Ağaclar qırılmışdır və xətlərin üzərinə düşmüşdür. Hal-hazırda rayonun 95-96% elektriki tam olaraq bərpa olunmuşdur. Yerdə qalan 4 var, 0-4 çox elektriki verilmiş qəzalarda yaxın saatlarda tam olaraq aradan qaldırılacaqdır.